Baş narkotiklərlə mübarizə idarəsi Abşeron, Şəmkir və Binəqəd rayonlarında əməliyyatlar keçirib. Dövriyyədən 62 kq narkotik vasitə çıxarılıb və evində silah-sursat, saxta pul gizlədən şəxslər saxlanılıblar. Belə ki, Nazirliyin Baş narkotiklərlə mübarizə idarəsinin Şəmkir rayon polis şöbəsinin əməkdaşları ilə birgə həyata keçirdiləri əməliyyat nəticəsində narkotik vasitələrin satışı ilə məşğul olmaqda şübhəli bilinən rayon sakini Mütəllim Xəllilov saxlanılıb. Onun üzərindən qurudulmuş marixuana yaşadığı kəndin dağlıq sahəsindən satmaq məqsədi ilə ki, becərdiyi 94 ədəd çətənə kölaşdırılıb. Əməliyyat tədbirlərinin davamı olaraq müəllim Xəllovun yaxın əlaqələri də yoxlanılıb və onun tanışları, Gəncə şəhər sakini Yusif Orucuq və həmyərlisi Əbülfəz İsmailovun da saxlanılması təmin edilib. Bağış zamanı Yusuf Orucovdan 7 ədəd kibrit qutusunda satmaq məqsədi ilə qablaşdırılan marixuana aşkarlanıb. Əbilfəz İsmayilov ətrafında keçirilən əməliyyat tədbiri zamanı isə onun Şəmkir ərazisində meşəz olağında gizlətmək məqsədi ilə torpağa basdırdığı və evində saxladığı 4 ədəd odlu silah, o cümlədən 1 ədəd toz 16 markalı karabin, 1 ədəd MP155 markalı oft fənği həm silahlara məxsus 2 ədəd sandıqça və 36 ədəd patron aşkar olunaraq götürülüb. Baş İdarənin əməkdaşları tərəfindən Abşeron rayonu Xırdalan şəhərində təşkil edilən növbəti əməliyyat nəticəsində isə Gəncə şəhər sakini Novruz Verdiyev narkotik vasitələrin satışında şübhəli bilindiyi üçün saxlanılıb. Onun üzərindən və Yaşadğevdən ümumi çəkisi 32 kq-a yaxın narkotik vasitə, o cümlədən 23 kq 435 qram heroin, 6 kq 400 qram tiryak, 2 kq-a yaxın metamfetamin və 1 ədəd elektron tərəzi aşkarlanıb. Novruz verdiyi ifadəsində şəxsiyyətə hələlik istintaqa məlum olmayan xarici ölkələrdən birinin vətəndaşının sifarişi ilə küllü miqdarda yüksək təsir edici xassiyə malik narkotik vasitələri ayrı-ayrı şəxslərə çatdırmaq məqsədi ilə ölkə ərazisinə gətirdiyini bildirib. Bu şəxs narkotik vasitələri paytaxt Bakı və bölgələrdə anket məlumatları istintaqlaşdırılan şəxslərə çatdırmaqla reallaşə olunmasını təşkil etməli imiş. Baş ədər əməkdaşlarının Abşeron rayonunda həyata keçirdiklərinin digər bir əməliyyat nəticəsində isə Masazır qəsəbəsində yaşayan Elmin Quliyev saxlanılıb. Onun üzərinə baxış zamanı 2 kq 415 qram heroin, 3 kq 145 qram metamfetamin, 770 qram tiryək, 3 ədəd elektron tərəzi və 4400 Amerika Birləşmiş Ştatları dollar məbləğində saxta pul əskinası aşkar olunaraq götürülüb. Baş İdarə əməkdaşları tərəfindən narkotik tərkibli bitkilərin kultivasiyasının qarşısının alınması istiqamətində həyata keçirilən sonuncu əməliyyat tədbiri zamanı isə paytaxtlı şəxsinə Hümmət Səlimanov saxlanılıb. Binəqədi qəsəbəsində yaşayan Hümmət evinin zirzəmizində narkotik tərkibli bitkiləri əkib becərdiyi barədə idarəyə məlumatı daxil olub. Həmin şəxs polis əməkdaşları tərəfindən saxlanılıb. O ifadəsində narkotik tərkibli bitkiləri bu ilin əvvəlindəkdiyini və onların yetişməsi üçün zirzəmiyə xüsusi olaraq su, istilik və havalandırma sistemi çəkdiyini bildirib. Sonuncu əməliyyatlar zamanı baş idarənin əməkdaşları tərəfindən 62 kq-dan artıq narkotik maddə, o cümlədən 197 ədəd tüshetanəkolu, 4 ədəd oduduz silah və 36 ədəd patron aşkar olunub. Cinayətçilər üzrə zəruri istintaq və əməliyyat tədbirləri davam etdirilir.